Bizim əməkdaşımız Bilure indi Bax, bizimlə məktəblərindədir. Bilure artıq hazır vəziyyətdə bizi salam. Dinləyir. Bilure salam. Necədir vəziyyət, hansı məktəbdəsən, nə dərəcədə əməl olunur bu qaydalar? Salam, sabahınız xeyir olsun, Dəniz Tofiq. Aha, bilirsiniz ki, fevral ayının birindən etibarən bütün ölkə üzrə ibtidai siniflərdə ənənəvi tədris bərpa olundu. Ötən həftə, yəni fevral ayının 8-dən etibarən isə Bakı, Sumqayıt şəhərləri istisna olmaqla, eyni zamanda Abşeron rayonu istisna olmaqla digər şəhər və rayonlarda artıq 5-9-cu siniflərdə də ənənəvi tədris bərpa olundu. Ötən gündən etibarən isə Bakı şəhərində, Sumqayıt şəhərində və Abşeron rayonunda da 5-9-cu siniflər artıq məktəbə gəlməyə başlayıb. Düzdür, biz hazırda bir qədər dərsə mani olmuş olsaq da, amma həm valideynlərə, eyni zamanda digər tamaşaçılara da sübut eləmək üçün, göstərmək üçün ki, qaydalara, qanunlara necə əməl olunur sinif otaqlarında və hazırda dərs prosesində iştirak edirik. 7-ci siniflər hazırda dərs prosesini keçir və indi müəlliməyə yaxınlaşacağıq ki, görək, belə deyək, bu dərslər üçün darıxmışdımı? Salam, sabahınız xeyir olsun. Özünüz təqdim eləyəcə. Məmmədova Sevil Nazim qızı, Azərbaycan dili ədəbiyyat müəllimi. Həqiqətən də mən şagirdlərim üçün çox darıxmışdım. Əyani dərslərin yeri tamam başqadır. Epidemioloji sanitar vəziyyət nəzərə alaraq biz müəyyən müddət distant dərslərimizi keçsək də yenidən bir-birimizə qovuşduq. Əyani dərslər yeri əvəz olunmazdır. Biz artıq canlı ünsiyyət qururuq uşaqların jestlərindən, mimikalarından, onların dərsini necə qavradığını çox gözəl bildik. Uğurlar sizə, çox sağ olun. Bəli, hörmətli tamaşaçılara bir də qeyd eləmək istəyirəm ki, gördüyünüz kimi partalar arasında, eyni zamanda şagirdlər arasında da ara məsafəsi gözlənilir. Bizə bu haqda ümumiyyətlə məktəbdə karantin qaydalarına necə əməl olunur? 60 nömrəli məktəbin direktoru Fəyaz Hüseynov məlumat verəcək. Fəyaz müəllim, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bəli, Fəyaz müəllim, karantin qaydalarına necə əməl olunur məktəblərdə və məktəbinizdə? Eyni zamanda bu günə qədər, dünəndən bu yana qədər, eyni zamanda ibtidai siniflər bilirik ki, artıq başlamışdı bir qədər. Hansısa yoluxma halı varmı bu günə qədər? Bildiyimiz kimi Nazirlər Kabinetinin qərarına əsasən və Təhsil Nazirliyinin müvafiq əmrinə əsasən fevral ayının 1-dən Bakı şəhərində və Azərbaycanda ümumiyyətlə əyani təhsil tədris bərpa olundu. Bildiyimiz kimi ibtidai siniflər artıq 1-dən gəldiyi halda 10-15-dən də 5-ci 9-cu siniflər əyani tədrisə cəlb olundu. Bu zaman təbii ki, həm orada metodik göstərişlər bildirilmişdir, həm metodik göstərişlərə tam şəkildə riayət olunur məktəbimizdə. Bu ilk növbədə məktəbə girişdən başlayır, özünü biruzə verir. Şagirdlər ara məsafəsi ilə məktəbə daxil olur. Daxil olarkən onların deməli, temperatur ölçüləri ölçülür. 37.1-dən artıq olan temperatur göstəricisi olan şagirdlər bir müddət əvvəlcə izolyasiya otağı xüsusi ayrılmışdır. Bunun üçün izolyasiya otağında gözləməli olur. Daha sonra isə əgər bu hal bir qədər davam edərsə, valideynə məlumat verilir və şagird evə göndərilir. Ondan başqa sinifə koridorlarda, sinifə daxil olarkən də şagirdlər arasında gördüyünüz kimi 1.5 ara məsafəsi gözlənilir və zigzag formasında şagirdlər əyləşdirilir. Hər tənəffüs zamanı, kütləvi tənəffüs olmasa belə tənəffüs zamanı otaqların havalandırılması həyata keçirilir. Hər bir otaqda spirt, digər məhlullar mövcuddur. Həmçinin şagirdlərin hər biri 5-6 siniflər məcburi olmasa da digər siniflər, deməli 7-8-9 siniflər maskadan istifadə mütləq qaydaya riayət olunur. Şagirdlər evə gedərkən də bu qaydalara, yəni həm ara məsafəsinin qorunması qaydasına, həm sıra məsafəsi qorunması qaydasına riayət olunur. Həmçinin məktəbin bütün, yalnız tək şagirdlərdə deyil, bu tələblər həm də müəllimlərə qarşı qoyulmuşdur. Və həmçinin digər məktəbin digər heyətinə qarşı da eyni tələblərə riayət olması tələb olunur. Uşaqlar arasında, müəllimlər arasında yoluxma faktı var mı? Ümumiyyətlə, yoxlanılıb mı uşaqlar və yaxud da müəllimlər? Bugünə qədər biz bununla bağlı hər gün mütəmadi olaraq məlumat ötürülür və bugünə qədər 60 nömrəli məktəb olaraq heç bir 37.1-dən artıq temperaturla bağlı heç bir məlumat ötürülməmişdir və bizim məktəbdə yoluxma halı mövcud deyil. Təşəkkür edirik. Bəli, hörmətli tamaşaçılar, bir daha qeyd edeyim ki, biz 60 nömrəli tam orta məktəbdəyik. Elə şagirdlərə yaxınlaşmaq istəyirəm. Salam, sabahın xeyir. Özünü təqdim elə. Məmmədov Emin. Emin, necədir məktəbdə? Darıxmışdın məktəb üçün? Bəli, çox darıxmışdım. Onlayn dərslər yaxşıdır, yoxsa ənənəvi dərslər yaxşıdır? Məncə məktəbdə oxumaq daha yaxşıdır, çünki dostlarımı görə bilirəm və dərsləri daha yaxşı başa düşürəm. Lap yaxşı. Bəs sənin adın nədir?
Hüseyin ve Səriyyə. Hansı ders keçirsiniz indi? Azərbaycan dili. Azərbaycan dili. Online qaydada yaxşıydı, yoxsa indi yaxşıdır? İndi yaxşıdır. İndi yaxşıdır. Bəli, hörmətli tamaşaçılar, elə uşaqların böyük əksəriyyəti, biz düzdür ikisindən soruşduq, amma böyük əksəriyyəti həqiqətən də ənənəvi dərslərin tərəfdarıdır. Bəli, biz onu da qeyd edeyim ki, əgər valideynlər arasında hər hansı bir uşağını məktəbə göndərməklə bağlı tərəddüd olarsa, elə nazirliyin də qeyd etdiyi kimi bununla bağlı xüsusi iltizam sənədi imzalayır və həmin iltizam sənədi imzaladıqdan sonra həmin şagird evdə dərslərini onlayn qaydada davam edə bilər. Hələlik bizdən bu qədər.